Salam əziz tələbələr, hər vaxtınız xeyr olsun. Paylaşdığım bu möhtəşəm sınağın izahlarını verəcəm. Necə olubsa, yəni özüm də işlətdim, baxdım ki, sonda cavabları görmək olmur. Ancaq indi gəlin baxaq. Biri quruluşuna görə fərqlidir. Dağılmaq sözünün kökü dağ deyil, dağılmaqdır, sadədir. Dağıtmaq sadədir. Savaşmaq sadədir. Uzanmaq sadədir. Alçalmaqdan alçaltmaq yaranıb deyə cavabımız olur alçaltmaq. Yəni düzəltmədi. Hamsa sadədir, biri düzəltmədir. Hansı cümlədə əvəzlikdən sonra qoyulmuş vergül işarəsi doğrudur? O bizim fəxrimizdir. Fəxrimizdə kim o? Özündən sonra bizim əvəzliyə gəlir. Vergül qoyulmaz. O heç kimə inanmır. Heç kim qeyrəmüəyyən əvəzliyi. Əvəzlik gəlib qoyulmaz. Öz evində yaşamır o, yaşamır kim mübtədadır. Özündən sonra təyinəvəzlik gəlib qoyulmaz. Neçəncə o, neçəncə sıradadır kim o? Neçəncə sual əvəzi idi? Olmaz. O xatırladı kim mübtəda oldu? Özündən sonra keçmiş sifət gəldi. Cavab olacaq E variantı, yəni sonuncu variant. Başqa Hansı cümlədə çoxaltma dərəcəsində olan sifət işlənib. Onun oğlu qaraşın idi. Oğlu qaraşın idi. Burda azatma dərəcəsidir. Bütün çaydan içdikcə canı qızırdı. Burda çay isminin qarşısında gəlib bütün adi dərəcədə olan sifətdir. Aha. Bu balaca şəhərdə mənə ən doğma adam kərim idi. Ən doğma bu sifətdir, düzəltmə sifətdir. Qarşısında ən lap daha olduqca olanda Çox altıma dərəcəsi olacaq. Balaca adi dərəcədir. Bu gün yaxşıca dincəldik. Burda yaxşı zərfinin üstündə ca ədəti işlənib. Xırda daşlar burda adi dərəcədədir. Cavab buldu bu balaca şəhərdə mənə ən doğma adam Kərim idi. Bu şəkildə. Hansı cümlədə yiyəlik hallı söz var? Söz deyəndə istənilən isimləşmiş intiksəsinin üzərində və yaxud əvəzlinin üzərində götürə bilərik. Qalın taxtaları bura yığın. Qalın bu sifətdir. Yığın burada yiyəli şəkilçik yoxdur. <coughs> Gəlin bunları da aparın. Nəyi aparın bunları? Gəlin ədatdır, aparın əmr şəkində olan feldir. Mənim sənə sözüm yoxdur. Yadınızda qalsın ki, mənim, bizim şəxs əvəzinin üzərindəki im olacaq yiyəlik hal. Və söz dediyinə görə rahatlıqla bunu götürə bilərik. Kitabım bizdə qalıb, sənin kitabın bizdə qalıb adlı haldadır, məsubiyyətdir. Günəş işığını hər tərəfə saçırdı, öz işığı, öz işığını məsubiyyət və təsirli hal. Oldu burada cavabımız mənim sənə sözüm yoxdur. <coughs> Sonra hansı cümlədə elə sözü ədadtdir? Elə sualın cavabı da belə olar. Elən necə verə bilərəm, sual verə bilirəmsə əvəzlikdir. Sifəti əvəz edib, işarə əvəzliyi. Elələrinin üzərində ismə məxsus şəkilçi görürsə heç vaxt əvəzlik, yəni ədət ola bilməz. O həmişə əvəzlik olacaq, isimləşib. <coughs> Elə şagirdlərə necə şagirdlərə sifət əvəz edib. Elə danışır ki, zərfə əvəz edib, yenə də əvəzlikdir. Elə mən cavab vermişdim ki, zaman məzmunu cümlələrdə. Elə mən demişdim, elə çatmışdım. Olacaq belə ədad. Hansı cümlədə düzəltmə zərf işlənmişdi? Aşağı zərfindən aşağıdakı sifəti düzəlib. Yerindən haradan? Burda isimdir. Yoxdur. Bu sirli kağızı şəxs-şəxsən özüm aparacağam. Cavab oldu şəxsən. Bu gün ham ağ geyinmişdi bu mürəkkəb zaman zərfindir. Ağ paltar geyinmişdi. Burada sifətdir, ismini itirib yenə də sifətdir. Geyinməyin tərzini bildirmir, paltarın rəngini bildirir. Sadəcə paltar ismi yoxdur, ağ qalıb. İndi burada sadədir. Belə burada əvəzlikdir, başqası da yoxdur. Bu il qaydalara bu il mürəkkəb zərfdir. Xeyli dəyişərik, xeyli də sadə zərfdir. Sonra Sözlərdən biri sifətdən düzəlmişdir. Düzəlmə, yaranma deyəndə sonuncu leksikdən əvvələ baxırıq. Yaşıl sözün köküdür, yaşıllıq, yaşıllıqdakı. Bu yaşıllıq ismindən düzəlib. Satmaqdan satıcı feydən düzəlib, atdan atlı isimlənd düzəlib, düzgün, əzgin feyldən düzəlib, düzmək feyildir. Dikenmə al el şəkilsi sifətlərə, adlara qoşulur. Genəlmək, daralmaq. Cavab oldu A variantı. Hansı cümlədə say işlənmişdi? Bir-bir demişi, təkrarlanan saylar say deyil, zərfdir. Qonşular bir-bir içəri girirdilər. Nətərzə bir-bir, 2-2 zərf deyil. Daha doğrusu say deyil, zərfdir bu, bir-bir, 2-2. Bir, Neçənci sayın sualıdır, amma sual əvəzliyi idi. Say deyil. Birdən birə zərfdir. 1-dən 1-ə, sonra bu tiptə olan 1-ə 7, 1-ə 10, 1-ə 5 bunlar da zərfdir. 6-ncılar sıra sayıdı. İsimləşib bunları atdım. Qaldı cavabımız B variantı. İsimləşmə nitq hissəsini dəyişmir. B variantında cavab oldu. 6-ncılar daha yüksək bal yığdılar. Hansı söz düz yazılmışdı? Layihə deyil, layihədir. Layihə ilə yadda saxlayırıq. Nahihə de, nahiyə de, nahiyə. Hansa bir yer. Marsrutda o yoxdur. Sırağa gündə o yoxdur. Raihə xoş qoxu deməkdir. Xoş qoxu, xoş ətir deməkdir. Cavab olur raihə sözü. Vurğusu birinci hecada olmayan sözlər. Esse, esse yox, esse 2-dədir. Defisdə daha doğrusu 1-i götürəcək. Defisdə 2-dədir. 2. Sonra elektrikdə ola bilər 1, 2 də olar elektrik. 1 də sonda elektrik olanda şəxsi bildirəcək, elektrik naqilə bildirəcək. Olacaq 1, 2, 3. Qalstukda 1-dədir. Qalxanvari sondadır, lakin də 1-dədir. 1, 2, 3, 5. Bu şəkildə. Hansı cürgədəki feillər eyni köklüdür? Eyni kökü olması üçün birinci düzəltmə olmalıdı, ikinci kökləri eyni mənanı verməlidir. Sarsılmaq sözünün kökü sarsıl, sarsıt kökü sarsıt, sadə sözlər eyni köklü olmaz. Kiçilmək, kiçilmək burada sadədir, ancaq kiçiltmək düzəltmədir. Biri sadə, biri düzəltmə olmaz. Daramaq, daratmaq. Daramaqdır bunun kökü daraşmaq burdakı nə isə daraşmaq mənasında daramaqdan daraşmaq deyil. Daraş da sözün kökü. Burada daramaq idi, burada daraş olmaz. Yarış sadədir. Yarmaq, yartmaq bu olmayacaq. Birində yarışdır, birində yarmaqdır. Dartmaqdan dartınmaq, dartmaqdan dartılmaq. İkisinin də kökü eynidir, üzərlərində leksik var. Olur bu sözdə. Dartınmaqla dartılmaq Hansı cümədə işarəvəzi də yoxdur? Həmin işarəvəzi idi. Belə işarəvəzi idi. Bunu işarəvəzi idi. Bu gün heç vaxt mənim yadımdan çıxmayacaq. Yadımdan çıxmayacaq nə gün? Hansı gün bu gün? Bu gün bütövlükdə nə zaman sualına cavab versə, bütövlükdə zaman zərfidir. Yox, gün yadımdan çıxmayacaq deyə bilirəmsə, əvvəldəki bu olacaq işarəvəzi. Burda da var. Onun işarə əvəzi idi. Bu gün, nə zaman? Heç kim üçün faydalı deyil. Onun söylədiklərı bu gün faydalıdır. Nə zaman faydalı olar? G variantı. Verilmiş cümlədə işarələnmiş, daha doğrusu, işlənmiş zərflərin məna növlərini ardıcıllıqla göstərin. Xeydi, düşündükdən sonra yenə qələmi əlinə aldı. Ha, hə, burada mən cavabı yanlışlıqla qeyd eləmişəm, yanlış olub. E, burada olmalıdı miqdar zaman. Xeyli daha doğru. Bir də yenə. Sonra burada zaman zərfi deyil. Sonra qoşmaya qoşulub. Düşündükdən sonra. Qoşmaya qoşulubsa, yəni qoşmadır daha doğrusu. İsmə qoşulub və ya hansısa bir sözə qoşulub. Düşündükdən dıq üstə gəl fel sifətli orada və çıxışı qaldı. Çıxışıq hala qoşulan, sonra qoşmadır. Zaman zərfi deyil. Ya da saxlayın, xeyli düşündükdən, xeyli miqdardır. Yenə zamandır, miqdar zaman. Burada texniki səhv olub. Sonra yenə deyirəm, düşündükdən sözü, orada düşünmək də sözün kökü. Dik fəilsəfət şəkilcisidir. Dən çıxışıq qaldı çıxışlı hala qoşulmuş sonranı sonra xeyri düşündükdükdən yenə qələmi əlinə aldı deyə bilmirəmsə sonra qoşmadır. Xeyri miqdar da qələmi heç nə isimdir əlinə almaq. Bu da getdi. Yenə də zaman zərfi, miqdar bir də zaman. Bu variant olacaq. Sonra başqa var sualımız. Verilmiş nümunədə Necə köməkçi nitk hissəsi işlənmişdi. Biləndə ki, biləndə ki, bir dənə kinoya tək gedirsən, necə gedirsən? Yoxdur yanında heç kim, bu yox. Bəh də burda, nidadır? 1, 2 dənə. Bu belə. Hansı cümlədə əmr şəklində olan fel var? Bu qədər məlumatı sabaha can oxuya bilərəmmi? Bil sözün kökü ər mı. Burada olacaq zaman varsa xəbər şəklində heç kim gəlməyəcək. Zaman varsa xəbər şəklində hazırlaşmısan, sən də hazırlaşmışsan, mış olacaq burada. Deməli ş-sını itirib zaman varsa xəbər şəklində hər yeri süpürmək lazımdı. Burada da məsdərdir. Yoxdur təsirlənən. Bunlar təsirlənən formadır. Mən də gedim mi? Meyni atdım, ədaddır. Qaldı mən gedim. Gedim orda nə olacaq? Feil kökünə qoşulub şəxs sonluğu. Bu hansı formadır? Yəni əmr şəkilinin formasıdır. Kökə qoşulub şəxs sonluğu. Cavab olacaq mən də gedim mi. Köməkçini çıxardıq, qaldı mən gedim formadır. Belə, yəni 1-2 texniki qüsurları nəzərə almasaq, məncə faydalanmaq olar. Hansıydı o? Miqdar zamandır. 13-də miqdar və zaman zərf. Xeyirdir və yenə. Belə, hər birinizə uğurlar.